Bu ilə ısı şəlalə mapində oynayacağıq. Oyunu başlatdım. Bütün karakterləri 19 eləyəcəm. Çoxsunu 19 eləyəcəm. Və 500 olmağa 2-3 kupa qalmış saxlayacağım. Və onu ayrıca bir video eləyəcəm. Mənim məqsədim 10.000 yıldız puanı yığıb Kara Şövalye cesini almaqdır. Və bir videoya like atmağı və kanala abunə olmağı unutmayın. Və burada Dynamite faciasını gördük. Təkrar oyna. Eyb yox. Həmişə birinci olmaq olmaz. El Primo gəldi yanımıza. Bibi ilə dalaşır. Bibik uzaq dur, Bibik. Və iki takım arasında sıxışdırılıb qalmışıq. El Primo da buradan məni sıxışdırıb. Dibimə bombanı atdım, o gələ bilməsin. Aha, gəl. Dönək ona. Videoya like atmağı və kanala abunə olmağı unutmayın. 3 yüküm oldu. Ultimdə demək olar ki dolub. Və hesablaşmaya qaldıq. Nə gözəl. Dörd abunəm var. 10 eləyin də zəhmət olmasa. Və girişə bunu qoydum. Rozan'la dalaşırıq. Rozan'ın badisi doğuldu. Və yenidən öldü. El Primo dayan, uçma üstünə. Roza'ya bombanı attım. Siz həmişə canınızı doldurmağı unutmayın. Mən öldüm. Bu çox pis iş idi, mən öldüm. Və ikinci aldıq. Təkrara basacağım. Bu video 15 dəqiqəlik olacaq məncə. Və hər gün çalışıb 2 ya da 3 video atacağım. İkinci videomda çalışacağım, əmim oğlunu da çağırım və o da Brawl Stars oynayır. O da təxminən mənim kupalarımda 9000 kupada o da. 9072. Bak orada AFK qaldım. Biraz pusaq. Pusmaqdan heç nə olmaz. İnternet həmişə kimi öz gözəlliyini bildirir. El Primo orada qalıb həm gülanı görmürlər. Uzaqlaş El Primo. Yanıma düşən Rusdur. Meteorlar çox gözəl düşür. Dynamite'ların çox yükü var. Biraz səsi qaldırım. İçəridə Pəmgil var. İstəyirəm səsim yaxşı gəlsin. Hələ də 4 dənə qrup var.
Ay. Pəm. El Primo sən neynirsən baxın. Çıxış deyə təzdən girək. Və arkadaşlardan dostumun ən malını da göstərim. Baxın, mən 14-cü, amma 15-cidir. 9078 kupası var. Oyun başlayır. Mən bu daşları yığıb bro pes almaq istəyirəm. Və bu səbəbdən hələm daşlarımı xərcləmirəm. Bir şey ördüm. Bura cəkicik gəlir. Ay, Jack'in canı çox az qalmışdı. Və onlar uçurlar. Jack uçur. Shelly vur. Təkrar. Əslində bu mapdə girilmir. Mən bundan sonra bodan sonra gedib Brock'u kasacağım. Ən sevdiyim 3 karakterdən biri Brock'dur. Deyəcəksiniz ki, bəs niyə Brock az rütbəli? Onda düz deyirsiniz. Pusmayın. Adam kimi oynayın. Ne atım bombanı. Yuxarıda Shelly var. Max Shelly takımı məni sıxışdırırlar. Və mən yuxarıdakı Shelly'ni öldürdüm. Max da onun yüklərini aldı. Və qrup yoldaşım doğuldu. Vur. Tez qaç. Qaç. Neynirsən axı sən? Vur. Mən bu mapdə bununla artıq oynamayacağım. Və Brock'la girəcəm. Mənim ilk Max karakterim El Primo'dur. Və indi Brock'u maxlamağa çalışıram. Və oyun başladı. Yanıma Bibi düşdü. Qarşımızda Sprout var. Yəqin o Tropical Sprout'u alıb. Xeyr, almayıb. Sprout bağladı o yaranı. Canım azaldı, qaçmalıyım. Donub qalma. Və takım arkadaşım doğuldu. Bibi qaç. Öldüm. Eybi yox. En azından kupa itirmədik. Bir kupa kastıq. İlk hedefimiz 20 abone olmaqdır. 20 abonədə üzümü göstərəcəm. Və oto bastım və bununla da adam öldürdüm. Bu videoya 10 like gəlsə çox sevinərəm.
Qarşımızda Daryl var. Mən də dondu yine bura. İnternet çox gözəldir. Mən də donduğu üçün heç bir şey eləyə bilmədim. Videoya baxım neçə dəqiqə olduğuna. Video ilə 10 dəqiqə oldu. Taret figur. Və o öldü orada. Yuxarıdakı mənim enerjimdir. Bir məni öldürmüşdü və bu bir öldürmüşdü məni. Onlar mışdılar, mən o arxadan vurmuram. Və Brock'u 17 eləyəndə sizi çağıracağım. Bəli. Və o birisi videomda əmim oğlu yanımda olacaq. 2 oyundan sonra bu videonu qapadıram. Və mən burada sıxışıb öldüm. Sprout'un dibinə girəyim. 5-ci olduq, eybi yox. Təkrarla bas. Bu oyundan sonra videonu bağlayacağım. Yenə də bu videoya like atmağı və kanala abunə olmağı unutmayın. Bu videoyu 10 like gəlsə mən çox sevinərəm. Axırıncı turlarda 5-ci olduq və bu çox pis istir. Sağ olun, gələn görüşlərə dək.